Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün dekabr ayının 14-ü 2025-ci il. Əziz qardaşlar, buyurun baxın, bax belə 3-cü qarına. Yanında bir dənə super angus erkək balası olan inək satılır. Əziz qardaşlar, südü mal sahibinin dediyinə görə səhər axşam 10 litr sakit quzu kimi maldır. Qiyməti 3000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Beyləqan rayonu. Kim istəyirsə buyurub əlaqə saxlaya bilər. Gəlib gedib yerində də sağıb, yoxlayıb ala bilər. Mal da gördüyünüz kimi göz qabağındadır. Kim istəyirsə mənə yazsın. Həm qrupum, həm statusum sizə düşsün. Bütün satılan heyvanları qrupda və statusda paylaşıram. Buyurun baxın əziz qardaşlar. Mal da göz qabağındadır. Üçüncü qarına doğub. Yanında bir dənə super angus erkək balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 10 litr. Qiyməti 3000 manata deyilir. Ünvan Beyləqan rayonu. Almaq istəyən qardaşlar buyurub əlaqə saxlaya bilər.